Assalamu alaikum, mənim adım Cavahır. Mən Data Oku Mərkəzində Arxitektura Dizayn kursunda oxuyuram. Mən birinci YouTube-da özümə IT yönəlişinə qızıqa dedim ki, şu Data Oku Mərkəzinə gəlib iş yönəlişi tərləgənmə, iş yönəlişə qızıqqanım səbəbli. İctimai tarmaqlardan hər xil videoları görüb, motivasiyonu, başqa məşğul insanların nəsini görüb, şunun IT-yə qızıqqanman, yəni şunun özümə yaqqan nədən yönəlişi tərləyənməş arxitektura dizayn kursun. Boş vaxtlarımda sport bilən şoğlanıbdıraman, yəni şu köpincə kompüter adında oturaman. Dərs cərəyalları zor, kursdaşlarım bilən yaxşı çıxışıb, gəpləşib, sorab, Örgənib, bir-birimizdən bilməyən nəsələrimizi sorab, düşünməyənlərimizi damladan sorab örgənəmiz. Oku mərkəz haqqında fikirlərim icabi idim. Xorazimdə yegana dəsənim oladı, atmosferası boyunca, dərs sifəti, hər bir adama kompüter yetərli. Data Oku mərkəzindən gəlişdəldim. Doğruluğu giyənimdən ki, fikirləşim, anca öz sütə qoyulman. Data Oku mərkəzi xoxlan bir adamı öz yətirib bilədi. Özü qaysı yönəlişi təlləyən bolsa, şu yönəlişdə o özünü uyarın xisət bilədi. Şöyrə gəlib kurslarda oxuyandan ki. Çay davamında şu AvtoCAD 3D Max sesorunda işləşi örgəndim, çay davamında. O 3D Max sesorunda işlətdikmiz. Material yaratışı, material bərişi, indi model yaratışı, Örgənəmiz, şu model yaratıca gəldik hazır. Hayatımdakı ən mühüm nərsə bu, atanəm borluqı da bölümən. Gələcəkdəki məqsadım, işi yönəlişimi yaxşılab örgənib, özümü yönəlişim profesional buluş. Bu, mənə hərəkətə undidən nərsə bu, mənim məqsadım. Məqsadım yolunda mən doxtamı hərəkət etəmən. Şu məqsadım boğma, mən məqsadım tamam intiləmən, no?